Azərbaycanın turizm imkanları Doha'da keçirilən Qatar Travel Mart sərgisində təqdim olunur. Noyabrın 18-nə də davam edəcək sərgidə ölkəmizin turizm potensialı ilə bağlı tədbir təşkil edilib. Qatar Travel Mart sərgisi çərçivəsində ölkəmizə həsr edilən tədbirdə Azərbaycanın geniş turizm potensialı, turizmin müxtəlif növlərinin inkişaf perspektivləri, Qarabağın yeni turizm destinasiyasına çevrilməsi planları, yaxın şərq ölkələri üzrə aparılan rəqəmsal təbliğat kampaniyaları haqqında məlumat verilib. Azərbaycan Turizm Bürosunun baş icraçı direktoru Florian Zengşmit pandemiya Azərbaycan turizminə necə təsir etdi? Post-pandemiya dövründə turizm sənayesinin bərpası mövzusunda çıxış edərək Qatarın ölkəmiz üçün hədəf turizm bazalarına bir olduğunu vurgulayıb. O Qətərlə vizanın ləğvindən sonra yaranan yeni əməkdaşı imkanlarına bəhs edərək 2022-ci ildə Qətərdə keçiriləcək futbol üzrə dünya çempionatına gələcək azərkeşlərin bir hissəsinin Azərbaycana da səfər etməsini nəzərdə tutan xüsusi turistik paketlərin hazırlanmasının mümkünlüyünü qeyd edib. Tədbirdə post-pandemiya dövrü üçün Azərbaycanda otellərin hazırlıq dərəcəsi, dünya brendi olan yeni otellərin açılması, ölkəmizin əsas turizm məhsulları və yeni marşrutlar haqqında müzakirələr aparılıb. İlk dəfə keçirilən Qatar Travel Mart sərgisi turizm üzrə ixtisaslaşmış beynəlxalq regional və milli təşkilatları, hava yolları şirkətlərini bir araya toplayaraq turizm sənayesində rəqabətliyi artırmaq və qarşılıqlı əməkdaşlığı təmin etmək məqsədini daşıyır. Sərgiyə dünyanın 31-ə yaxın ölkəsindən turizm sənayesinin təmsilçiləri qatılıb. Südabə Cangirli, xəbərlər.